Fevralın 9-u Azərbaycanda növbədən kənar parlament seçkiləri keçirildi. Seçki prosesində müşahidəçi və jurnalistlərə təzyiqlər edildi. Onlar döyüldü, məntəqədən qovuldu və polislə hədələndilər. Siz kimsiniz ki? Hər kəsənin anası, bacısı var. Ağıllı ol. Seçkinin ilkin nəticələri elan olunandan sonra müstəqil namizədlər və ictimai fəallar etiraz aksiyalarına başladı. 33 saylı Xətai 1-ci seçki dairəsindən namizədlər Ruslan İzzətli, Zəlimxan Məmmətli, Əhəd Məmmətli, Nüşabə Sadıqlı və fəallar dairə seçki komissiyası önündə toplandı. Polis aksiyanı dağıtdı və namizədlər Ruslan İzzətli ilə Əhəd Məmmətli saxlanıldı. Prezident İlham Əliyev həmin gün seçki ilə bağlı çıxışında dedi ki, əgər xalq seçkilərdən narazı olarsa, etiraz səsini ucaldar. Və bu bir də onu göstərir ki, bu seçkilər Azərbaycan xalqının iradəsini əks etdirir. Həmin gün axşam saatlarında namizədlər Rəbiyə Məmmədova, Elman Quliyev və İctimai Fəal Vətənağı Mərkəzi Seçki Komissiyası qarşısında oturaq etiraz aksiyasına başladılar. Bir neçə saat ərzində çoxlu sayda namizəd və fəal onlara qoşuldu. Polis zor gücünü aksiyanı dağıtdı və etirazçıları avtobusa mindirərək 20-ci sahəyə aparıb orada sərbəst buraxdı. Onların arasında olan Müsavat Partiyası fəalı Arzula Bulutlunun qabırğası, Rəbiyə Məmmədovanın isə əli sındırıldı. Adamın qabırğalarını qırdılar və 2 saatdir maşında hərlədilər və biz yalvarırdıq axırda ki, saxlayın, adam ölür. Etiraz dalğası bununla səngimədi və fevralın 15-i növbəti etirazlar başladı. 29 saylı Səbai Seçki dairəsindən namizəd Bəxtiyar Hacıyev etiraz əlaməti olaraq MSK-nın qapısı qarşısına dayandı və heç kimi içəri buraxmamağa cəhd etdi. Onun tələbi o idi ki, göndərdiyi şikayətə baxılsın. Daha sonra digər narazı namizədlər də bu aksiyaya qoşuldu. Fevralın 16-sında Real və Müsavat Partiyaları, D18 hərəkatı və müstəqil namizədlər MSK qarşısında birgə aksiya keçirməyə cəhd etdi. Aç qapını! Aç! Vırma, vatandaşı vırma! Aç! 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 Özünüzü təqdim edin. Səki, səki. Səki. Oyun oynayın. Təşkilatçılar İlqar Məmmədov, Arif Hacılı və Rüstəm İzzətli aksiya başlamadan əvvəl saxlanıldı. Aksiya zamanı isə fəallar Ülvə Həsənli, Mehman Hüseynov, Rüstəm İsmailbəyli, Ülkün Rüstəmzadə və digər etirazçılar həbs edildi. Onlar şəhər kənarına və rayonlara aparılaraq orada sərbəst buraxıldı. İlqar Məmmədov Şamaxıda, Rüstəm İzzətli Yevlaqda, Mehman Hüseynov və Ülvə Həsənli Kürdəmirdə, Yadigar Sadıqlı Ələtdə, Rəbiyə Məmmədova və Xalid Bağırovla birlikdə bir neçə fəal da Qobustanda sərbəst buraxıldı. 76 saylı Lənkəran Astara seçki dairəsindən qeydə alınan namizəd Xalid Bağırov fevralın 17-si seçki pozuntularına və şikayətlərinə baxılmamasına etiraz etmək üçün MSK qarşısında aksiya keçirdi. O tələb edirdi ki, həmin dairənin nəticələri ləğv edilsin. Xalid Bağırov aksiyanı fevralın 18-də də davam etdirdi. Bu zaman mülki geyimli polislər onu saxladı və bayraq meydanı yaxınlığında sərbəst buraxdı. Xalid Bağırov yenidən MSK-nın qarşısına qayıtdı və aksiyanı davam etdirdi. Namizəd bəyan etdi ki, nəticələr ləğv olunana qədər hər gün saat 3-də etiraz etmək üçün MSK-nın qarşısında olacaq. Xalid Bağırov fevralın 19-u, 20-si və 21-də də namizədlər Nurlan Əcəllova, Rəbiyə Məmmədova və digərləri ilə birlikdə etiraz etməyə davam etdi. Məzail pənalı, bülütenlər kağız parçası deyil, bunlar səslərdir, qışqıran səslərdir, bağıran səslərdir, Jalə Bayra babanın haykırtısıdır bu bülütenlər, eşitmək zorundasan sən bu səsləri.